Salam Qurban bəy. Növbədən kənar prezident seçkilərindən bağlı. Doğrudur, mən orada heç kimin yanında vəkillik eləməyə haim taqətim olmasa da, öz bir fikir adamı kimi mülahizələrimi söyləməyi Azərprezident ailəsi vasitəsilə onun dinləyicilərinə və eyni zamanda bütün demokratik fikir mərkəzlərinə çatdırmaq istəyirəm. Əlbəttə, bir il sonra, bir il yarım sonra nə baxsa İlham buna bənzər bir prezident seçkisi keçirəcəkdir. İndi fənikdimi, tələsdimi, mantıdımı, hər nəsə bu dəfə də növbədən kənar prezident seçkinə gedəsi oldu. Əvvəla, mənim aləmimdə İlhamın bu seçkisi Belibistan bu bir qarış saqqalı, yeddi qarış olan Putinin göstərişindən olan seçkidir. Bundan əvvəlki seçkilər hamısı göz qabağındadır. Buyruq qulu olaraq o seçkiyə gedib. Amma mənim özümün də, məsələn, İlham Əliyevin necə deyərlər, prezidentlik elədiyi, əslində buna prezidentlikdən çox əlaltılıq və qoçubaşılıq mafiya rəhbəri adında bir ifadə işlətsək daha dəqiq olar. Hər halda mən də bu ölkədə yaşayıram və bu ölkədən gedəcək yerim də yoxdur, son nəfəsim də burada çıxacaq ağzımdan. Mən onu indi də fikrimi bildirirəm. Bu son bir ildən çox müddətdə də Azərprezidentdə dönə-dönə öz fikrimi söyləmişəm ki, əlbəttə, prezident seçilməyin özü bir mədəniyyətdir. Prezident seçkisindən keçmək də bir mədəniyyətdir. Amma hamının yadındadır ki, İlham Əliyev ötürülmə yolundan bu taxt-ı səltənətə sahib durub. O və də prezident seçildiyi vaxtda da hansı vəziyyətdə idi, onu xatırlamağa dəyməz. Amma hamının yadında idi ki, Bakıdakı divarları öz yaraşıqlı şəklindən aboylamışdı. Və aydındır ki, o vaxtı müxalifət qətiyyətsizliyi, cəsarətsizliyi, maymaqlığı, qorxaqlığı hamısı üstə düşdü və pırpız qaşlı bayığı gördü. Ramiz Mehkiyevin redaktəsindən, çubuğundan, sehirli çubuğundan demək, İlham təxt səltənətə varid oldu və müəyyən səbəblərdən də demək, dəfin çəpin məsələsində həll edildikdən sonra da laf nə tər deyərlər, hökmə rəvan oldu. İndi bu seçkidə nələri eləməlidir? Azərbaycan əhalisi, Azərbaycan xalqı ölkədən getmək fikrində olmayan cəmaat. Hər halda insan öz varlığının müdafiəsinə qalmalıdır. Mən əlbəttə İngiltərədən heç vaxt İlhama səs verməmişəm, yenə də səs verməyəcəm. İndi son çıxışlarımda demişəm ki, 17-ci ildə, Mart ayının 17-sində mənə Yazıçılar Birliyində olduqca böyük haqsızlıq olub. Mən onu 2 il sonra bilmişəm və məni həmin gün Yazıçılar Birliyindən çıxardıblar. Orada mən insult olmuşam, xəstəxanada yatmışam, xəstəxanadan çıxarıblar. Orada o bədə müsabatın aparıcısı Sevinç Telman qızı, o bədə müsabat TV fəaliyyət göstərirdi. Mənimlə müsahibələr götürüb, müsabatın Raufunla, Anarın Raufu təxminən eyni məsləkin, eyni qabiliyyətin yiyələri olduğundan tez dil tapıblar.
Mənim orada Semiz Telman qızı məni çağırdı. Mən dava dərmanlarımla xəstəxanadan çıxmışdım. Harada iynə vurdurmaq istəyirdim, bilmirdim, imkansız idim. Artıq xəstəxanalara da göstəriş vermişdilər mənim. Xəstəxanalar da gözümü dedim, ay Semiz, mən nə halda, sən nə halda? Dedi, gəl burada elə qoy dərmanları da göstərək. O da bir iki dəfə görüldü. Və həmin o ağır anlardan bəri də daha nələr olub, nələr keçib. O vaxtı da, elə bu vaxtı da prezidentiyə də, onun bir şey prezidentinə də çoxlu teleqramlar vurmuşam. Ölkədən qanunla, qaydınla, insan hüquqları, ombudsman planına tam, hamısına daxil işlər, xarici işlər, planlar, keçməkənlər, ədliyyə naziri, hamısına yazmışam, hamısına teleqramlar vurmuşam. Nə qədər borclar, xərclərlə, heç birinə cavab almamışam. Heç birinin müsbət nəticəsi olmayıb. Təkrar mənim getmişəm Səbail rayon prokurorunun yanına. Ondan sonra təzədən məni göndəriblər məhkəmə tibbi ekspertizasına. Mən demişəm ki, məhkəmə tibbi ekspertizası məndə hadisə falan vaxt olub. İndi o məndə xroniki haldadır, kəskin halda deyil. İndi deyiblər, gələk mərkəzi ekspertiza buna rəy verə. O qədər Səbar rayonunun məhkəmə ekspertizası Kamaləddinin yaxın qohumu idi. O da, hə, belədir, dəqiqdir. Sonra da dilini dəyişdi. Anar ona da yol tapdı, dil tapdı. Və nəhayət bunları təkrar-təkrar deməyə mənası yoxdur. Əlbəttə, mənə qarşı ilhamından tutmuş aşağıdakından tutmuş yuxarıdakı quldura, aşağıdakı tuluya tam və tulaların tulalarına tam heç birindən bir insaf, mürbət, mərhəmət, haqq, ədalət, qanun, qayda deyilən şey görməmişəm. Və ən adına daxil olub ki, Məhəmməd Əsədovun oğlu Natiq Əsədov kimi var uşağı, madiyyək ki, sən dövlət çevrilişi eləyirsən. Mən də xeyli gülmüşəm, başımı bulamışam ki, dövlət çevrilişini mən eləyirəm, yoxsa mənə qarşı quldurlar çox amansız, çox insafsız, çox yaramaz hərəkətlər eləyirlər. Və nəhayət o gün, bu gün, bu iqtidarın dövründə mənim sevim əlimlərim delib, bu iqtidarın dövründə mənim bağım talanıb, bu iqtidarın dövründə mənim aləm dağılıb, bu iqtidarın dövründə mən 67 kilodan 33 kiloya çəkiyə düşmüşəm. Bu iqtidarın dövründə mən, əlbəttə ki, başdakı başa layiq olmadığı kimi qalanlar da ona layiq deyil. Mən bu fikirdəyəm, əgər İlham Məhşür monopoliya ustası, quldurbaşı olmasa, Məhşür rüşvəti almağın bütün yollarını bilməsə, Qarabağ məsələsi də bu qədər uzanmazdı, ölkə sərbəsi də bu qədər talanmazdı. Ondan sonra ətrafı da ən yaramaz, ən alçaq, ən rüşvətxor, ən mənliksiz, ən şəxsiyyətsiz, mədə yalaq, qursaq səviyyəsində olan nanadiblər olmazdı. İndi İlhamın əlinə bu prezident seçkisi son şans verib. İlham hal-hazırda, əlbəttə, Tərtər qırğınından sonra İlham hər ya doğrudan da çox qəribə bir fikir keçir körümdən ki, hələ tutalım, tutalım. Tərtər faciəsindən, Tərtər qırğınından sonra İlham buradan da böyük işlər gördü. O sayda birləşdirdi. Şey Azərbaycanın hökmdarı oldu. Hətta Turanın memarı oldu. Kilo Turanın başına ki, onun İlham memarı olacaq. Və olsa da onun o dövlətçiliyin düşmanı olduğuna görə, o mahir buyruq qulu olduğuna görə, o Nəcməddin Sadıqovdan da alçaq olduğuna görə, Ramiz Meykiyevdən də alçaq olduğuna görə, onun heç vaxt prezident seçilmək niyyətinə düşməyi və bu xalqı zorlamalıqla gəmrə-gəmrə onun prezidenti eləmək, at nəbsi kimi sıf dağılmağına artıq heç bir yeri yoxdur. Nəsə, İlhamın sonuncu şansı var idi ki, İlham bu seçkini ağırla, huşla, başla, söyük qanlıqla, günahlarını yumaq məqsədindən Azərbaycanda
bir demokratik seçkinin keçirilməsinə qanunu olaraq tam şərait yaratmalı idi. Əlbəttə, diktatorun qanun çərçivəsində iş görmək qeyri-mümkündür. Elə buna görə də İlham yenə öz bildiyi kimi gedir, cübbıltı ilə, şappıltı ilə, tappıltı ilə qülbəçələri hadir edir ki, bu qədər səsin toplandı, məzahir günahovda dəhral təsdiq edir ki, getdi, neysən, prezidentsən, hələ hamısı hazırdır burada, artıq səni ötürdük, getdin, prezident. Amma elə mi olmamalıdır? Sən bugün namizəd səfəri çox səviyyəli, çox təmiz, əxlaqlı, ədəbli siyasətçilərimizdən bu hadisələrin içindədir. Əvvəldən axıratam, öz namizədliyini verib, indi 5-6 günə bunu necə toplayacaq o səsi, nə tər ötürəcək, nə tər gətirəcək? Demək, sən də zəhmət çəkməlidin, bax. Əgər prezident seçilmək üçün sayın bir vətəndaş kimi, ixtiyarın var, seçilə bilərsən. Seçil də, sən də imza topla, sən də apar ver. Sənə niyə indi, neyə, aboylamayaq, nə qaydaq, asfaltın üstünə də döşəsən şəkillərini. Onsuz da xarici beşiklərdə görmüşsən. Sən başa düşmüşsən ki, bu Oğuz türkləri heç nə bacara bilməsələr də, hər şeydən məhrum edəsən də sənə dərindən nifrət edirlər. Nələ ilə də, elə də, şəkillərini hər yana doldur. İnternet əsrində, internet dövründə sən nə eləmək fikrindəsən, İlham Əliyev? Nə eləmək fikrindəsən? Nəsə səs vermələr gedir. Yəqin ki, sənin bir çıxış yolun qarışı. Sən Putinə hələ çox möhkəm inanırsan. Özünlə barabar kimləri də bədbəxt edirsən. O da başı olsa, yəqin ki, başı yoxdur. Başı şeyrə meyrə qarışıb, əriyib gedibdir. Hə, amma bunlar hamısı qaydaya düşəcəkdir. Yəqin belə düşünürsən ki, axırıncı yolumu deyim, əlbəttə Putin razı olmaz ki, sən Rusiyanın prezidenti olasan, gələ buranın rahat belə, nəsə deyim, tamam qan gölündə boğasan. Putindən böyük əyalətində qubernator ol, oradan orada götürüb gəlib Azərbaycanı tutarsan, 12-ci, nə bilim, qırmızı, qıf-qırmızı neyə barışıb yordusundan daxil olarsan, daha qarnı divanına tutarsan, nəbət isən 37-yi gətirirsən. Mənim 17-ci ildə 37-mi gətirdim, mən onda sən olduğu kimi tanımamışdım. Amma indi artıq tamamilə tanıyıram. İndi sən qalb öz yerində, hər halda sənin yenə də sən mədəni şəkildə tribunalda Putindən yanaşı durmağa ən layiqli namizədsən, hətta Lukashenkadan da yaxınsan öz xanımınla orada birlikdə durmağa və sən onu da istəmirsən, sən bu xalqı vətəndaş müharibəsi nə çəkirsən, çox belə amansız şəkildə, çox böyük qəddarlıqla xalqın mənliyinlə oynamaqla çəkirsən xalqı amansız bir zülmə çəkirsən, qırğına çəkirsən, dünyada xar eləməyə çəkirsən. Hər halda mənim xalqım düşünər, hər halda sənin seçkinin nə tər ki bankomatlarda o pullarda verdiyin qəpik quruşu qəpik-qəpik oradan çıxardır və bilik dəqiq bu qədər qalır. Həmin ağlımız bizi işlədək. Dəqiq təyin edərək ki, sənə neçə nəfər səs verirdi? Hansı ailələr, hansı əmlakın, hansı mülkün, hansı vəzifənin sahibləri? Və yerdə qalanların da sənə səs vermədiyi bəlli olandan sonra sən hansı yüzlə, hansı aslarla Azərbaycana başçılıq eləyəcəm? İlham Çik, mümkündürmü bu? Qəti şib dağılma. Şalbarın qayışını möhkəm bağla. Bir də ətraflı aşağıları da bağla ki, yəni ki, cəhənnəm zəbanəsi kimi pis qoxular sənin ətrafa yayılmasın. İndi isə mən xalqımı həqiqətən bu demokratik seçkiyə çağırıram və dünya demokratik dövlətlərinin bütün hamısını, dünyada demokratik fikir sahiblərini, başqa Amerika prezidenti Joe Biden'i və Avropanın
Həqiqətən demokratik düşüncəli, dərrakəli, ictimai siyasi xadimlərinin, eyni zamanda BMT-nin tərkibində olan dərrakəli təfəkkürlü, elmədəb əxlaq sahiblərinin dünyanı fəlakətdən qurtarmağa can atanları, demokratiyanın dostlarının, vicdanlı adamları, hamısını, Ukrayna xalqına, Ukrayna dövlətinə, onun çox qətiyyətli, çox qiymətli, çox dəyərli dövlət başçısına, demokratik düşüncə zəkə sahibinə, yer üzündə mütərəqqi bəşəriyyətin xilaskarına, öz azad dövlətinin azadlığı keşiyində dayanan mərd insan olan Zelenskiyə arxa kömək həyan olmağa çağırıram. Bütün bunların hamısı tam demokratik dövlətlər demək olan ölkə başçılarının və onun əsas demək, dövlət strukturlarında, konqreslərində, parlamentlərində, senatlarında, hər nə varsa orada olan adamların hamısının diqqət mərkəzində alınmalı, cəmlənməli və Rusiya ilə həqiqətən ölüm-dirim savaşına başlamaq lazımdır. Artıq Putinin adıyla oynamaq vaxtı deyil. Artıq mənlüyü olmayan, mədə bağırsağından da aşağı səviyyədə olan alçaq yaramaz adamlar artıq Zelenski haqqında öz xoşa gəlməz ifadələrini söyləməyə, onu yamanlamağa, onu günahkar çıxmağa artıq hazırdırlar. Hazırdırlar, hazır olsunlar. Amma insanlıq naminə, ey əzizlərim, ey Joe Biden, ey dünyanın digər dövlət başçıları, Kanadanın və digər ölkələrin dövlət başçıları, hamınız sözü bir yerə qoyun, hamınız qətiyyətlə qüvvələri Rusiya doğru yönəldin. Dərhal, dərhal İsrail prezidenti Netanyahu'nu vəzifədən kənar olmasına və İsraildə əsasın bərpa olunmasına, şərqdə qaza qırğınların dayandırılmasına nail olun. Ancaq istiqaməti bir istiqamətdə yönəldin. Fikir dağınıqlığına, müharibənin belə pərakəndə hal almasına yol vermək olmaz. Bu, bəşəriyyətin sonunu yaxınlaşdırır. Əlbəttə, düşüncəli, dərrakəli aparılan hərb çox tez və yaxşı nəticələrlə başa çatar. Ona görə mən bu sahədə görmək istəyirəm işi və elə həmin bu dövrdə də İlham və onun o hansı ki özünə bənzər yaraşıqlı namizədləri var, onlar da biləcəklər, iç kim bilirlər, sən də qəşək bilirlər ki, onların da elə məzahir pənah oftu, günah oftu, lazım olan saylarını doldurub, onlar da buraxıb ki, hərdən bir yeyib içmələrini də yaxşı təşkil edir ki, danışanda lazım olan çərçivələrdə bir-birlərini yaxşı asıb kəsinlər, yaxşı yuyub qurusunlar. Buna qədər icazələr verir, təlimlər verir. Qoy olsun, amma ki, Azərbaycan xalqı bütünlüklə bu seçkidə öz fəallığını göstərməli, öz sözlərini deməli və bu sözlərdə, yəni ki, məsələn, istər Əli Kərim olsun, istər Arif Adil olsun, istər, nə bilim, köhnə müxalifətdən olanların ilə hansı bir rol olsun, çəkilib bir qıraqda durmaq, əvvəlki durub nə inəyiblər? İndi bu müxalifətin özünün də liderləri var. Dolanışıq var, evi var, eşiyi var, arvadı var, uşağı var, oğlu var, qızı var, nəvəsi var. Adama deyərlər, ay müxalifət lideri, ay bu iqtidarın müxalifəsi, sən nə ilə dolanırsan, nə ilə yaşayırsan, sən övladını aldığı o maşın mı, ya xaricdə təhsili mi, ya işlədiyi filan yerləri ala qaşına, qara gözünə görədimi, özünü
niyə ləkəliyir? Niyə görə sən bu seçkidə iştirak eləmirsən? Bir sözünü də İlhamla da eləmək şəxsiyyətinə kəlimə çıxartmırsan. İlham kimdir ki, sən onun şəxsiyyətinə çıxartmırsan? Demək, sən bu səviyyədə adamsan və onun məsləhətinlə çəkilib qırağda durmağı və gələcəkdə müxalifət adını saxlamağı özünə boş bilirsən. Hələ böyük şəhər yarımı demişkən, xalqa bir minnət də qoyursan ki, mən müxalifət adımı, sənin müxalifət boyunu yerə soxun, müxalifət adını nə ilə saxlayırsan sən? Müxalifətsən də, sən istəmirsən də bunu. Mən İlhama heç müxalifət deyiləm. Mən İlhama səs verməmişəm, yenə də səs verməyəcəm, öz ağrımla, düşüncəmlə bilirəm ki, böyük Allaha aciz üçün mən ona səs vermədim. Və bugün İlham mənim bağımı da qaytara bilər. Məni, necə deyərlər, mənə elmi sahədə, eyni zamanda ədəbi sahədə olan haqsızları da bərpa eləyər. Canı çıxmalı deyilməlidir də. Mənim evim, eşim niyə talan olub? Mən elm yolundan niyə səhmişəm? Mən bizim olduğum yazılar birindən niyə çıxardılar? Mən orada niyə qanıma qaltana yürüklər? Mən niyə xəstəxanadan çıxardılar? Bunun hamısının günahı birbaşa İlhamın boynunadır. İlhamın ətrafında o insanın oxşamaz, daxil qaralıqdır, qarala qalıqdır onun, ondan da beçər şimpanzi balası şimpanzi. Ona nə qədər yazmaq olardı? Ona nə olardı? Təkər qırın o alçaq, o uğraşı, o qurumsaq ötürmürmü? O dilini dinmədinə soxmurmu nadürüst? Nə bilim, nə deyim? Bəli, mən istəmirəm, yox, soyuqqanlıqla bu işləri təhlil edirəm. Mənim əzizlərim, ölmək xırda şeydir. İnsan ölənəsən kişi kimi yaşayar. Diqqətinizi sonra, sonda çox mühüm bir hadisə cəlb eləmək istəyirəm. Məlumdir ki, mən indi deyirəm, kim məndən incəyir, incisin. Şəxsən, Əbülfəz Elçibəyin gövründə Heydər hakimiyyəti zəbd edib. Əbülfəz Elçibəy də Qamsaxur da kimi həmin qarşı durmada ölüb adını bir tarixə şərəflə yaddıra bilərdi. Əbülfəz Elçibəy demək kələkçə geçməyə üstünlük verib. Dövlət bunun əlində, ordu bunun əlində, güc bunun əlində. Bu qatıl ki, vay vətəndaş müharibəsi. Vətəndaş müharibəsi kimdir? Kimdir vətəndaş müharibəsi? Sana səs verən adam səni devirməyə gəlir. Hə, bax, yəni ki, bilmək lazımdır ki, ölüb gedirsə də, Allah rəhmət eləsin deyim, eləmim, onu Allah bilər. Mən deyə bilmərəm ki, ay Əbülfəz, Allah sana rəhmət eləsin. Səni o vəzifə seçəndə xalq yanılırdı. Əbülfəz Elçibəy də, Məhəmməd Əmin Rəsulzadə kimi, bütün Türk dünyasını hələ Cümhuriyyətə başqan olunasan dolanıb gəlmişdi. Ya hansı böyük əsərlərindən diqqəti cəlb eləmişdi. Biz onu təhlil edəmədik. Hə, belə, hə, elə, hə, elə. Onların hamısı hazırlanmış idi, mən qəbul eləmirəm. İndi belə anlayıram və o vaxtda demişəm ki, Heydər baba, dırnağı sində babadır, Əbülfəz əmi, işinizdə bizdə sualım var cəmi. Deyin görüm, o bir kərə qalxan bayrağı bir də yerə indirəcəksin mi? Bu millətin bu qədər qanını köçürüb bu milləti bir də köyə göndərə biləcəksiniz mi? Əlbəttə, bu milləti dərindən sevən, onun hər cozuğuna, onun hər axsaqqalına hörmət edən, onun qədir qiymətini bilən adam bu millətə dövlət başçısı olardı. Və mən yenə deyirəm, dövlət başçıları çox az müddətə seçilməlidir. Mənim bu sizə vəsiyyətimdir, nəsiyyətim deyil. Azərbaycan dövlətinin hər tərəfli qanunları yazılmalıdır. Dövlət başçısı da ən uzağı 1-2 il arası müddətində prezident seçilməlidir və prezident seçkiləri də tam açıq keçirilməlidir. Heç kimdən heç nə gizlin olmamalıdır. O, bu prezident özünü yaxşı gördüyü işləri belə desin, mən bu işləri görmüşəm, ay xalqım sənə bu müddətdə. Nelson Mandela dedi, bax, Cənubi Afrikaya ömür boyu da canımı qoydum, plan ildən plan tarixətən, 50 il, 60 il mücadilə elədim. Bir dəfə də prezident seçildim, onda da işsizliklə evsizliyin qarşısını aldım. İndən sonra mənim 90 neçə yaşımda qalmağım vəzifədə düzdür. Mən daha səmərəli iş görə bilərəm ki, o mənim prezidentliyimdən daha çox xalqıma faydalı ola bilər və oldu və elədi də. Prezident demokratik ruhlu adam bu olar. Yoxsa, nə bilim,
Hə, burdan bura getdi, oradan ora getdi, nə olacaq, lax, Gəncədə getsin, nə bilir, sədin dediyi sözlər də ekranda durur, ya efirdə var və lazım olur. Nə olacaq, gedəcək, sonra qaytaracaq belə, bərəkallah. Demək, Gəncənin qədrini bilməyən, Gəncədə bir daşı-daşıca qoymayan adam Gəncə haqqında nə böyük ideya söyləyir. Nəsə, xulası, olan olub, keçən keçib, öyrənin dalınla danışmayaq. Amma bir öyrənimiz də var ki, o, xalqımızın ölümsüz oğludur. Ondan böyük ideya, iş, qətiyyət, mənəvi saflıq, ruhani saflıq olduqca dəyərli bir simadır ki, o, bugün bu tarixdə heç ilhamın onun haqqında fərman verməyinə ehtiyac yoxdur, çünki onun ruhu onu qəbul eləmir. Ki, hansı ki, anadan olmasının, özünüz bildiyiniz kimi, 140 illik olan Məhəmməd Əmin bəy Rəsulzadədir. Əzizlərim, mənim əzizlərim, canım gözlərim, bu millətin qeyrətli, qətiyyətli evlatları, Məhəmməd Əmin irsindən, nəslindən yeganə insan qalıbdır dünyada. Onu qorumaq lazımdır. O böyük Əmin varisi, xalqımızın çox istəkli, çox əziz, çox həyalı, çox abrırı, çox qeyrətli, çox qüdrətli, kamil insanı, gözəl rəssamı, rəis Azəroğlu Rəsulzadədir. Bu alçaq iqtidar, əlbəttə rəis bəy çox gözəl, çox dərin bilən rəis bəy rəssam olmaqla bərabər həm də gözəl şahmat oynayan və öz xodlarında 15-20 gediş qabağı da necə deyirlər, şahmat gedişində əvvəldən görüb, düşünüb nəticə çıxaran adamdır. Amma bəzi fikir adamları, yanan adamlar əllərinin ağzına soxurlar, çox şeyləri bilmədən artıq əksik sözlər danışırlar. Mən hamdan xahiş edirəm. Çox eləyirlər onlar, indi eləyirlər. Allah, bunlara nə qədər parıq qoysan da ardı, bunlar yandırmır. Camış qalınlığından betərdir, çox eybəcərdir və çox Türk dilli dövlətlərin başında qalmış işlətli dövlət baxdıları çoxdur. Hə, düzdür, südü, bərəkətli, tamlıdır. Amma o xüsilət çox pis xüsilətdir və insanlığa yaraşmayan xüsilətdir. Nəsə fikirdən, mətləbdən uzaq düşünməyim. Və dediyim kimi, Azərbaycan xalqının dünyada bənzəri olmayan şərqdə ilk demokratik dövləti quran böyük Məhəmməd Əmin bəyin nəslindən qalan yeganə adam olan bu iqtidar onun adında hallandırıb diqqət mərkəzinə gətirir. Mən həmin apardı dostlarıma, mən bir şey demək istəyirəm ki, mən rəis bəyin əqidə məsləh dostuyam, ona həssiz dərəcədə bağlı insanam, böyük yaradan onu qorusun və rəis bəy bir ilin avqust ayında ağır insult xəstəliyi keçirdi və günü bugünə səndə səhhətinlə bağlı ancaq mütəmadi olaraq müalicələr olub. Əziz dostum, danışırsam, rəis bəy əlbəttə Köhnə Sürənin Asifiyan küçəsində orada qalıbdır, 12 metr dərinlikdə, zirzəmidə yaşayıb. Həm də indiki heydərlər Məhəmməd Əmin qanunu işməyə hazır olanda rəis bəy öz gənc ömrünün ən növrəsdə, ən gözəl çağlarında nə fərd edərək o Qaraqandada o Pamir-Çanşan dağlarının ətəklərində, Qazaxıstan çöllərində orada dünyaya gəlib. Onun anası Şölə xanım çox gözəl əsrzadə nəslindən olub. İndi mən onları danışmağa, onlar haqqında çoxlu çıxışlar eləmişəm və eyni zamanda mətbuatda danışmışam. Çox onun nənəsi qeyrətli qadın olub. 33 metrliyində Naxçıvandan demək olar Qaraqandadan xalça aparıb. O, həmin xalçalarla orada çatıb qorqoduqlar müəyyən iclasların məzad eləyəndə aparıb ki, belə gətirəcək, aparacaq, belə nəsə söhbət uzun gedir. Və həmin orada Şölə xanım, orada çirgində olanda rəis bəyin atası Azər bəylə ailə qurublar və təəssüflər olsun ki, rəis bəy dünyaya gələndə 3 yaşı olanda anası dünyadan tez gedib, anasının heç zəməlli də xatırlayanmır. Ona nənəsi baxıb, çox çətinliklərdən sonra demək olar ki, ömrünü
16-17 yaşlarından hələ daha erkən gəlib Bakıya, Naxçıvana, həm baba yurduna, həm ata yurduna baş çəkib. Bilirsiniz, bu nə ürəkdir, nə qətiyyətdir, bu millətə nə dərindən yaxın olmaq deməkdir. Mənim əzizlərim, bir az danışanda həmişə ehtiyatlı danışmaq. Bilirsən, ehtiyatlı danışmaq deyil, haqlı danışın. Əgər mən özüm haqqında şeirimdə deyirəm ki, Azərbaycan, mən kiməmsə gəl gizləmə. Sumbatamsa əzizləmə, götür, çıx yerə, ağzından qan daşlansın, xainlərini cəzası eləməlindən başlansın. Mən özümə qarşı güzəşt eləmirəm vətən millət söhbətlərində. Mən dönə-dönə deyirəm ki, ola bilər, elə belədir də, atama, anama yaxşı oğul olmamışam. Ola bilər, oğullarıma da yaxşı ata olmamışam. Amma mənim heç kim mənə deyə bilməz ki, sən vətənin yaxşı oğul deyirsən, millətin yaxşı oğul deyirsən. Mən əməlimlə buna sübut eləmişəm. Mən elə həkim olardım ki, həqiqətən olmuşum da başlanmışsa, qapımda adam-adam üstündə dalaşırdı ki, olmaz, mən gedəcəm onun qəbuluna. Amma mən gördüm ki, mənim millətimin mənəvi dünyası daha ağır xəstədir. Ömrümü əbədiyyətə və ədəbiyyətə həsr elədim, əzizlərim. Nəsə, söhbəti burada qoyaq, mən rəis bəy haqqında onu qorumaq lazımdır, onu yaşatmaq lazımdır. Gəvəzə-gəvəzə sözlər danışmaq lazım deyil. Bu dəqiqə nadiris irtica rəis bəyin səhhətinin ağır olduğundan istifadə edərək ola bilər ki, ona desin, mənə səs verir, onu məcbur eləsin, amma nə ilə qüzələnəcək? Mən sənə deməzsəm, ay İlham, sən kisəsi balasından törəmə, bizdən törəmə zina əhlisən. Sən kimsən belə ona, o kişinin oğlunu, əsildadə nəsimlə, o Allahın ən yaxın olan adamına təsir göstərirsən. Bu dəfə də alçaqlığı bu variantından onun qarmağına keçirsən. O qarmağı sənin boğazına keçirmək lazımdır, İlham əfəndi. Hey, hey, sən yolumu azma, çarşırsan, möhkəm çarşırsan. Ona görə bilmək lazımdır ki, rəis bəy Novxanda da çox böyük mülkü var olub. Eyni zamanda Nizami Mesulsunun yanında da ataları, babaları əsrdadə olub, varlı hallı kişilər olub. Rəis bəy haqqında, ata, baba nəsli haqqında mən danışmışam. Zal qızı Zeynəb Manikvehir şahın nəslindəndir. Hansı ki, 18-ci ildə Əmin bəyin hökumətində təhsil nazir olub, başqa əmlak nazir olub. Bunlar bütünlüklə böyük terrora, zülümə, zindiyana qalıblar. Onu da boyuna kənara lazım olanlar axtarıb, tapıb, danışarlar. Amma rəis bəy haqqında ədalətlə danışmaq çox ədalətli insandır. O çox gözəl insandır. Nə verə bilərsən İlham sən rəis bəyə? Onun ata-baba irsinə lazım olan hüququ, vərəsəlik haqqının milyonda birini və sonra da minnət qoyarsan, hələ bir küllü də böyük şəhriyar demirsən, xalqa minnət qoyarsan, amma deməzsən, amma sana mən verdim, qotur oğlu qotur, kisəsi oğlu kisə, sən nə ilə verdin rəis bəyə, nə ilə verdin? O kişinin hansı nəsildəndir, hansı köhkəndir, sən hansı alçaqlığa əl atırsan? Göstür özünü, gedirsən, get, vaxtıkən get. Mən səni gələndən də görmüşəm, deyirəm ki, o hələ bəbə-bəbə qalxa bilirdi neçə mərtəbə, elə ki, böyüməmiş böyüyü götürmədi öyüyü, uçub düşər ən qızmar ulduza, başın sağ olsuna seyir, başın sağ olsuna yer xeyir, xaxdı bu cəzə, o günlü gətirir, oradakı məşəddətini artıracaq, bu dünyada da bir olacaq, o dünyası daha dəhşətli olacaq, ona görə, mən bütün xalqımızı rəis bəyin müdafiəsinə çağırıram, onun körünü açmağa çağırıram. Onun haqqında artıq əşik kəlmələrə söz vermək lazımdır. Rəis bəyin heç kim müdafiəsinə ehtiyacı yoxdur. O saf ömür yaşayır, saf ömrünü yaşayır. O çox ağıllı, çox həyalı, çox dərin düşüncəli, çox böyük rəssam kimi də qüdrətli. Onun rəsm əsərləri haqqında mən yazılar yazmışam. O tutqun havada Xəzərin üstündəki qara dumanlara aid və yaxud onun Yasəmən rəsminə baxıb hönkür-hönkür ağlamışam. Mənim əzizlərim, mənim əziz millətim, son qüvvəmi toplayaraq sizin qarşınızda bu çıxışı edirəm mən. Çox istəyirəm ki, mən bağ təşkilatının üzvüyəm. Onlar mənim 66 yaşımın tamamında mənim biraz əvvəlki şux dövrümün şəkilini vermişdi. Mənim əziz qardaşım, mənim istəkli məsləkdaşım Qurban bəy, həmin şəkili qoyarsınız bu dəfə izə. Hələ döyüş qabaqdadır qardaş,
əbəd qardaşıma yazdığın bayaqçı da deyirəm, bayaqçı bizim minillərdən gələn səsimizlə hələ döyüş qabaqdadır, söhbət elə o haqdadır. Mən istiqlal şairiyəm, əzizim Ərəşdin bəy. Sənə də böyük uğurlar arzulayıram, qətiyyətlə rəllər, rəllə vətən fədailəri, vətən fədaisisən. Qoy sənin əziz həm yerlin, böyük insan, böyük şair, Türk dünyasında əbəssiz şair. Çırpınırdı qara dəlisiyə də. Dövlət himnimizin müəllifi Əhməd Cavadın bir şeirinlə də bu çıxışımı qutarıram. Bütün demokratik dünyanı sirkələyirəm. Dubaydan olmaqla başla, bütün dünyanın ağıllı, insaflı, idraklı insanlarını Putinə qarşı amansız döyüşlərə çağırıram. Bu, qaçılmaz döyüşdür. Elə eləməliyik ki, bütün insanlıq elə haray çəkməlidir ki, o faşist, faşistdən də alçaq faşist, Hitlerin tutmadığı vəhşiləri bax qurumsaq oğlu tutur. Çünki bu gədənin gədəsidir. Onu cəzalandırmaq, onunla birlikdə olanları da tribunala qaldırmaq lazımdır. Və demokratik birləşmiş dövlətlər, demokratik dövlətlər təşkilatını yaratmaq, bütün onu hərbi gücünə zənginləşdirmək və Putin kimi olan dövlətlərdən Rus dövlətini yaratmaq, yaşatmaq və orada ancaq əşyai üçün lazım olan silahlardan istifadəsinə yol vermək lazımdır. Mənim əzizlərim, mən sözümü elə bilmən ki, uçum dağınıqdır, həlbəttə ola bilər, bu dəqiqə təzikim 250 ola. Çünki çox kövrəlmişəm, çox təsirlənmişəm. Amma mən eyni zamanda qurban qardaşıma deyirəm ki, ola bilər ki, hər hansı daba dərmana ehtiyac olanda, mənim səsim, səmrim gəlməyəndə, mən kəskin qılça ağrılarından əzab çəkirəm, ayağımı yerə basa bilmirəm. Hələ bu xəstəliyin osteoporoz və başqa sözlər koksporoz adını rengin sinikalar əsasında qoyurlar. Başqa səbəblərdən də ola bilər. Başqa tədik və ürək dərmanları da çox qiymətlidir. Onlar olmasa mən yaşayı artıq bilmirəm. Hər halda mən də İsmail kişinin oğluyam. Mənim atam çox varlı dövlətdə halal qazancı olan bir kişi idi. Və Sovet dövründə pulu döşəməli müstəsələrdir ki, quruyub gənlənməsin. Bizim kəndimizdə elmə çox yüksək fikir verən adamlar idi. Həmişə gələn atamla pulalar aparar, uşaqlarını oxudurardı. Yaxşı arı da saxlayardıq. Mən beçə balınla baxardı, atam mənə icazə verərdi. Hərdən ayağımda o pullarda eşiyyət çıxar, havada oynayardı. Atam dilib deyərdi oğul, gəlib elimizi yararlar. Deyirdim kağızı da, ata fikir vermə, sabit pulunda bərəkət olmaz. O da gələr məni bağrına basardı, 5-6 yaşım olardı onda. Hə, nəsə, mən məzizlərim. Elə olanda mənə də hərdən kimsə həqiqətən bilsə ki, mən ən barlı adamım, mən ən barlı adamım, dismanı ağırlardan əzab çəkə bilərəm, mən mənəvi ağırlardan əzab çəkə bilmərəm. Mən bütün qohumlarımı, bütün qardaşlarımı, mənimlən olan övladlarımı hamısını dəyanətdə olmağa, kişi oğlu kişi olmağa çağırıram. Heç kim məndən sarı narahat olmasın. Lazım bilsəniz məni qohumluqdan çıxada bilərsiniz. Mən əqidə dostlarıma sığınaraq ömrümün son günlərini, son aylarını yaşamaq istəyirəm, əzizlərim. Mən son sözümü Əflatun Cəfərli, Əflatun oruçlu bağışla. Belə bir dostum da var idi. Allah ona rəhmət eləsin. Əflatun oruçlu. Sənin əziz elə oğlunun sevgili şairi Əhməd Cavadın bu misraları ilə qutarıram. Xalqıma qoy bu sözlər həmişə qulağında cingildəsin. Soranlara anladıyım, mən bu yurdun nəsiyim. Soranlara anladıyım, mən bu yurdun nəsiyim. Mən çiğnənəm bir ölkənin haq bağıran təsiyim. Beyləsə gəl oğuz sirki, kişi oğlu kişi olun. Namuslu işməkli gezəllər olun, qızlar olun, analar olun, bacılar olun. Türk hərdəmliyini, Türk xanım xatınlığını qaytarın. Qaytarın dünyanı qeyrətiniz və heyrətinizlə lərzə salın. Ölən insanlığı ayağa qaldırın.
bütün Azərbaycanına sahibdir. Allah sizi qorusun, belə olarsa. Sağ olun, var olun.